Əminəm Məşəd baba yoxsa Ağa Kərim? Allah şəfa versin, amma Məşəd baba. Məşəd baba yoxsa Əlislam? Allah rəhmət eləsin, möhtəşəm şair olub, amma Məşəd baba. Məşəd baba yoxsa Ağa Mirzə? Allah can sağlığı versin, amma Məşəd baba. Məşəd baba yoxsa Pünhan Azim? Allah rəhmət eləsin Məşəd babaya, amma Pünhan Azim. Pünhan yoxsa Cahankeş? Pünhan. Pünhan yoxsa Pərviz Bülbülə? Pünhan. Pünhan yoxsa Vüqar Biləcəri? Allah rəhmət eləsin. Əruzun şahına. Amma Pünhan. Pünhan yoxsa Rəşad Dağlı? Allah qapısını açsın, amma Pünhan. Yoxsa bir dənə sual verim, mən bunun cavabını bildiyim üçün biraz Boğazımı yaşlayım. Sual qarşısında qoyum sənə bir ağır sual qarşısında. Pünhan Azim yoxsa Elçin Alatava? Pünhan mənə başa düşər. Elçin Alatava.